Tanınmış jurnalist Elnur Əşrəfoğlu xəstəlikdən vəfat edib. Qala TV xəbər verir ki, bu barədə reporta onun yaxınları məlumat veriblər. O, 47 yaşında müalicə aldığı yeni klinikada dünyasını dəyişib. Qeyd edək ki, Elnur Əşrəfoğlu sentyabrın əvvəllərində xəstəliyə yoluxub. Əvvəlcə iş şəraitində müalicə alan jurnalist daha sonra yeni klinikaya köçürülüb. Allah rəhmət eləsin. Bakıda ağır xəsarətlə nəticələnən yol nəqliyyat hadisəsi baş verib. Hadisə Yasamal rayonunda qeydə alınıb. Avtomobil yolu keçən piyada 1993-cü il təvəllüdlü Gözəlov Elvin Sircan oğlunu vurub. Yaralı təcili tibbi yardımın köməkliyi ilə 3 saylı şəhər klinik xəstəxanasına çatdırılıb. Müayinə zamanı ona açıq kəllə-beyin travması, baş beyin əziyi, sol baldır və sağ bazı sümüklərinin açıq yer dəyişən qəlpəli sınıqları diaqnozları qoyulub. Yaralının vəziyyəti ağır olduğundan o, reanimasiya şöbəsinə yerləşdirilib. Hadisənin təfərrüatı araşdırılır.